Müğənni Afaq Aslan Antalya'da dostu Xan Əhməd Linski tərəfindən güllələnərək qətlə yetirilən kriminal avtoritet Lotu Quli ləqəbi ilə tanınan Nadir Səlifovun ölümünə münasibət bildirib. Big Az xəbər verir ki, Afaq Aslan Telegraf.com-a açıqlamasında qısaca bu sözləri deyib, Allah rəhmət eləsin, hər birimizə ağırdır. Qeyd edək ki, kriminal avtoritet Nadir Səlifov müğənni Afaq Aslan ilə sevgili olduğu iddia edilmişdi. Afaq Aslan'ın Instagram'da izleyici sırasında yegane olarak Nadir Səlifov var idi.